COVID-19'la bağlı vəziyyət çox ciddidir. Azərbaycanda da infeksiya təhlükəli şəkildə yayılır. Bu bizi narahat edir. Artıq hər birimiz deyə bilərik ki, yaxın qohumlarımızda, dostlarımızda yoluxma halı adi hal alır. Bunu Azərbaycan Respublikası Prezidentinin köməkçisi, Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev Nazirlər Kabineti yanında operativ qərargahın bugün keçirilən brifingində deyib. Hikmət Hacıyev qeyd edib ki, hətta vəziyyət o həddə çata bilər ki, tibbi müdaxiləyə ehtiyacı olan şəxslər kənarda qala bilərlər. Koronavirus insanların həyatına təhlükə yaratmaqla bərabər çox ciddi fəsadlar doğura biləcək sosial-iqtisadi problemlər də yaratmışdır və bunun fəsadlarını hələ qarşıdan gələn dövrlər ərzində dünya ölkələri görməkdə davam edəcəklər. Azərbaycanda da biz koronavirusun yayılması tendensiyasını özümüzdə müşahidə edirik və son günlər ərzində, son həftələr ərzində bu yayılma dinamikası və tendensiyası da hər birimizi narahat edir. Artıq hər birimiz deyə bilərik ki, çox yaxın qohumlarımızda, yaxın dostlarımızda, yaxın çevrələrimizdə yoluxma halları sanki bir adi bir tendensiya halını almışdır. Amma bu eyni zamanda müəyyən bir faciəvi nəticələrlə də müşahidə olunur. Artıq sosial şəbəkələrdə də, ölkə mediasında da, biz hətta öz yaxın təmaslarımızda da ölüm hallarının, yəni koronavirusun doğurduğu ölüm və faciəvi halların bilavasitə şahidi oluruq ki, çox təəssüflə burada müəyyən bir artma dinamikası da özünü bürüzə verməkdədir. Tendensiyalar və araşdırmalar da bunu göstərir ki, koronavirusa yoluxmuş bir şəxs hər hansı bir qeyri-simptomatik şəkildə bunu keçirdirsə və yaxud da o zəif simptomlar şəraitində fəaliyyət göstərirsə, onun gündəlik hərəkət trayektoriyasından asılı olaraq gün ərzində 2-3 nəfər yoluxa bilər. Aylıq əsasda eyni bir hərəkət trayektoriyası, eyni bir hərəkət fəaliyyəti ilə bu insan davam etdiyi şəkildə bu 400 nəfərdən artıq insanın yoluxması deməkdir. Bu da bir mənalı şəkildə ölkənin səhiyyə sistemi üzərində əlavə ağırlıq və yük yaradır və hətta o həddə çata bilər ki, bilavasitə tibbi müdaxiləyə ehtiyacı olan insanlar kənarda qala bilərlər. Çünki ölkənin səhiyyə sisteminin də qəbul etmə imkanların məhdudiyyəti və çərçivəsi vardır ki, bunu da biz əvvəlki brifinglərimizdə ətraflı şəkildə müraciət etmişik.